aslında bu geri çəkilmə deyil. Aslında beləcə oturanda Qərb Ukraynada istədiyini artıq əldə edir. Yəni Rusiya-Ukrayna müharibəsi başlayanda Qərbin konkret hədəfləri var idi. Hədəf ondan ibarət idi ki, birincisi Rusiyanı Ukraynada savaş bataqlığına çəkməklə onun mövqeləri zəiflədir. Buna artıq 13-cü sanksiya paketinin tətbiq olunması ilə 12.000-dən artıq müxtəlif səviyyəli sanksiyaların tətbiqi ilə Rusiya iqtisadiyyatının zəifləməsinə nail olunur. Baxın, təkcə keçən 2 il ərzində Rusiyanın, mən hələ sanksiyalardan gələn ziyanı demirəm, müharibə üçün xərclədiyi vəsait 211 milyard dollara qədər. Yəni, bir tərəfdən Rusiyanın özünün iqtisadiyyatı zəiflədilir, bir tərəfdən uzun müddətli müharibəyə cəlb olunmaqla ayrı-ayrı regionlardakı daha çox möhkəmlənməsinin qarşısı alınır. Bu, Qərbin birinci hədəfi idi. İkinci hədəf nədən ibarət idi? Ondan ibarət idi ki, NATO şərqə doğru genişlənməsi təmin olsun. Hər nə qədər Ukraynanın NATO üzvlüyünə nail oluna bilinmədisə, amma Finlandiyanın NATO üzvü olması ilə NATO və Rusiya sərhədləri iki dəfədən artıq böyümüş oldu və artıq bu sərhədlərin uzunluğu 1200 kilometrə qədər gəlib çatır. Üçüncü vacib məqam ondan ibarət idi ki, Rusiyanın düz sərhəddində Rusiyaya ən yaxın hesab olunan böyük dövlət olan Ukrayna ilə Rusiya arasında düşmənçilik toxumu o həddə qədər yüksəlsin ki, artıq uzun müddət ərzində ortada hər hansı bir necə deyərlər, yaxınlaşma perspektivləri olmasın. Yəni, Qərb onsuz da böyük ölçüdə bu müharibədən istədiyini əldə edib və tətbiq olunan, elə bu günlərdə tətbiq olunan 13-cü sanksiya paketi ilə də daha çox Rusiya iqtisadiyyatının zəiflədilməsinə nail olacaq. O baxımdan indi əlavə vəsait xərcləmək, əlavə silah-sursat təminatı həyata keçirməyə bir növ Qərb artıq ehtiyac duyulur. Bu baxımdandır ki, davamlı şəkildə biz ayrı-ayrı rəsmilərin dillərindən mütləq şəkildə danışıqların aparılmasının vacibliyi haqqında fikirlər eşidilir. Elə bu günləri misal üçün İsveçrə Xarici İşlər Nazirliyi İsveçrədə keçirilməsi planlaşdırılan sülh konferansına müxtəlif təkliflərin ortada olacağını, ondan artıq sülh təklifinin mövcud olduğunu, bunların bir qisminin İctimaiyyətə məlum olsa da gizli qalan bir neçə sülh müqaviləsinin, sülh proqramlarının olması haqqında da məlumat verib və bildirilib ki, sülh konferansında bu məsələ geniş şəkildə müzakirə olub. Və yaxud da bir neçə gün bundan əvvəl ABŞ Dövlət Departamentinin sözcüsü Matthew Miller'in açıqlaması var. O deyir ki, Ukraynaya dəstək vermək üçün təqdim edə biləcəyimiz başqa sehirli planımız yox. Yəni, bütün bunlar onu deməyə əsas verir ki, bu günləri Qərb üçün vacib olan perspektiv tərəflərin bir danışıqlar masasının arxasında oturub ən azından müəyyən müddətə ateşkəs rejiminə nail olunmasıdır. Düzdür, Rusiya tərəfi buna nə qədər istib baxacaq o sonraki dövrün necə deyərlər, söhbətidir. Amma əsas məsələ odur ki, bu günləri Qərb faktiki olaraq Ukraynaya danışıqlara başlamaq üçün təzyiq göstərməyə başlayıb.